Adil hiçbir çağımın en önemlisi Adil'in bütün kentte onu ham tanıyır. Çok numunevi bir evladıydı. Çok döyüşkən bir oğlan, milletten ötürü, cəmiyyətdən ötürü, əsgərlərdən ötürü canı ilə, qanı ilə döyüşdü, vuruşdu, axırda şəhid oldu. Ki o yaşayardı mən öyle, öyle işledi ama. Evlat acısı çok bir şeydi, Allah hiç kimə göstermesin. Bütün şehitlerimiz Allah rahmet eylesin, hamısının karşısında baş eğilen, içinde oğlum olmak şartıyla. E-Media TV Şehitler Ölmez, Vətən Bölünməz layihəsi çerçevesinde bu hafta da şehit Adil Hüseynovun ailəsini ziyaret etdi. Gəlin onun hikayesini bir yerdə tanıyaq. 20-ci günü Adil Hüseynovun məni Səfər bəyliyə çağırdılar. Komissar attılar bunu. 21-ci gitti bura. 27-ci müharibəyə apardılar. Zəhif budur ki, mənə apardılar müharibəyə. Belə də danışıq, əlaqəmiz olur tez-tez, yaxşı idi. Orada da elə döyüş bölgəsində də yaxşı dostlar tapmışdı özünə. Ağdaşdan Ramin adında yaxşı bir dostu da ondan 3 gün qabaq elə bir qəlpə yarasından şəhid olmuşdu. 3 gün ondan sonra Adil olmuşdu. Dostlarının dediyinə görə, döyüş yoldaşlarının dediyinə görə Adil yaxşı orada döyüşçü olub, pekaşlik olubdu, pekar atılmış. Kalanda elməni qırıb, eşitdiyimə görə yanı ki, qanın alıbdı. Adil evə bağlı uşağıdı. Elə bil, anası elə bil ondan nəfəs alırdı. Anası elə bil, bugün desə məni 5 dəfə şəhərə aparasıydı. Deməzdi, ana 4 dəfə gedib, 1 dəfə də qul dincəliyim, yanağarım. Yəni, ya mənim sözümü söyləməzdi, ya bayısının. Gündə 3 dəfə bayısından Bərdənin Güloğullar kəndində olur. 3 dəfə bayısından az əlaqə yaradırdı. Bütün qohumlardan ünsiyyətdə olurdu. Ən uşağı ilə, bir uşağı ilə. Onun haqqında danışıb qutarmaq olmaz. Mən ailə quranda kim alım? Həmişə evdə söhbət salırdıq. Deyirdi, ata, ana, sən kimi istəsən mən onu da alacaq. Heylə uşağıdır. Yani sevdiyi yox idi? Yox, özünün var isə də bizə demirdi. Deyirdi, mamam, atam kim desem mən onu da alacağım, ailə quracağım da, evin balacasıydı. Gördüyünüz üçün bu evlərdə remontladıq, kismət olmadı. Sağ olsa, özüm öldürədi. Ki o yaşayardı mən öyle, ailə işlədiyəm mən. Evlət acısı çox bir şeydi, Allah heç kimə göstərməsin. Bütün şəhidlərimiz Allah rəhmət eləsin, hamısının qarşısında baş əyirən, içində oğlum olmaq şərti idi. Adil çok numunevi bir evladıydı. Çok katıya anıya bağlıydı Adil. Adil hiç, hiç şahımın en önemlisi Adil'iydi. Bütün kentte onu ham tanıyır. Çok numunevi bir evladıydı. Benim öyle bile hem kardeşim idi, hem atam idi, hem anam idi. Benim hiç kesim yok idi. Nətər deyirləri, böyük baba, kiçik baba, məsəl üçün belə, Adil heylədir, atıya, anıya bağlı, qoxuma, evlada çox bağlı uşağıdır, can yandıran uşağıdır. Harada görən ki, maşın saxlayardı, halımızı soruşardı, hara gedəcəsiniz, haradan gəlir, nə lazımdır, nə kömək lazımdır, heylə bir uşağıdır. Atadan, anadan xəbərsiz gedib, özü könüllü getdi, getdi də bu da vətən yolunda gedib, xalqımız üçün gedib, torpaq uğrunda gedib. Bütün şehitlerimizin anılarını, atalarını səbir diləyirəm. Biz özümüzünki de içində olmaq şərtilə. Allah hamısına qəni-qəni rəhmət eləsin. Adil də canlara dəyən oğlanıdır. Özündən başqa neçə nəfərləri xilas eləyibdi. Özünü veribdi onların hamısına, bütün vətənə qurban veribdi. Çox anıya, atıya bağlı uşağıdır. Bir dənə sirri olmazdı. Olardı heç kimlə. Atası ilə, anası ilə sirri olardı. Heç qardaşına da deməzdi. Nə ürəyi varsa ürəyində atasına, anasına deyir. Ata da atadır, ana da anadır. Çox mehriban. Elinlə eldir. Elə bir elin aqsaqqal bir heylə bir insanıdır. Bütün iş yerində özünə hürmət qazanıb, özünə ad qazanıbdır. Çox yaxşı,
Getdi də yenə baş ucalığı verdi bizə. Devlətimizi, xalqımızı qorudu, torpağımızı qorudu. Bizə baş ucalığı verib Adil. Adil bizə baş alçaqlığı vermiş. Çox qəni qəni Allah rəhmət eləsin. Şehid olubdu. Bütün şehidlərimizə də Allah rəhmət eləsin. Artıq çana qan tenlə dünyanın öndə gələn film, serial, uşaq, idman, bəlgəsəl, əyləncə və bir çox seçmə kanallarını izləmə şansı daha rahat. 055 454 97 67 Bir toxunuşla dünyanı evinizə gətirin. Adil heç bir uşağımın ən önəmlisi Adil idi. Bütün kətdə onu hamı tanıyır. Çox nümunəvi bir evladı idi. Çox döyüşkən bir oğlan, millətdən ötürü, cəmaatdan ötürü, əsgərlərdən ötürü canı ilə, qanı ilə döyüşdü, vuruşdu, axırda şəhid oldu. Ki o yaşayardı mən öyle, ayrı işlədi mən. Evlət acısı çox bir şeydir, Allah heç kimə göstərməsin. Bütün şəhidlərimiz Allah rəhmət eləsin, hamısının qarşısında baş əyirən, içində oğlum olmaq şərtiyle. Mən ümumiyyətlə rəhmətli şəhidimiz Adil haqqında söyləyəcəyimiz fikirə çox müsbətdir. Buna görə ki, Adil özü zəhmətkeş bir ailənin övladı olub. Biz onu kənd əhalisi də, biz onu tanıyanı həmişə bir zəhmətkeş bir oğlan kimi tanımışıq. Həqiqətən də Adil ümumiyyətlə öz yaşadığı ərazidə də, öz işlədiyi kollektiv içərisində də çox hörmətə layiq bir oğlan kimi özünə fikir formalaşdırıbdır. Həmişə söz özündə, yəni ki, hər zaman belə mərfəti, tərbiyəsi, ədəbi ərkanı yerində olan bir gəncimiz olub. Məlum 2-ci Qarabağ müharibəsi zamanı bizim tərəfimizdən, yəni hərbi komissarlığından çağırışçı oldu. 1995-ci il təvəllüdlü Hüseynov Adil Namiqoğlu bizim tərəfindən çağırışçı oldu, getdi. Məndə olan məlumatlara görə elə bu müharibə başlayan vaxtı da belə bir fikir söylüyübdür ki, mən mütləq gedəcəm, çağırılsa da, çağırılmasa da gedəcəm. Yəni könüllü olaraq vətənimizin müdafiəsinə mən də qatılacağım, mənim də öz iştirakım olacaqdır. Və beləliklə də Adil Ağdərə döyüşlərində iştirak edib. Ümumiyyətlə, bir neçə istiqamətdə döyüşdə iştirak edib, öz iştirak elədiyi yoldaşlar arasında da çox onun haqqında çox müsbət fikirlər var da, hamı müsbət fikirlə danışır. Və məlum deməli 21-10-2020-ci il tarixində Ağdərə istiqamətində gedən döyüşlərdə Adil orada şəhid oldu. Mən ümumiyyətlə şəhidlərimizin qarşısında, onların ruhu qarşısına baş əyirəm, onların valideynlərinə Allahdan səbir diləyirəm, qazi qardaşlarımıza Allahdan şəfa diləyirəm, Azərbaycan ordusuna daha doğrusu daha da güclü, əzəmətli, qüdrətli olmasını arzulayıram. Biz nə qədər güclü bir ordumuz olsa, nə qədər biz güclü bir siyasət üzərində mübarizə aparsaq, qalib başkomandarımızın ətrafında sıx birləşsək, inşallah Azərbaycanı bundan da gözəl günlər gözləyir. Və təbii ki, gözəl günlərdə qurbansız ötüşmür, şəhidsiz ötüşmür. Və mən yekunda biz onu demək istəyirəm ki, əvvəl səsləndirirdik, Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycan, bəli artıq Qarabağ Azərbaycandır. Mən yaşasın bütöv Azərbaycan deyirəm, mən yaşasın Azərbaycan xalqı deyirəm, mən yaşasın Azərbaycan müzəffər ordusu deyirəm. Yəni Adil bizim kollektivə təzə başlamışdı işə 2019-cu ilin aprel ayında. Amma atası Namiq müəllim çoxdan bizdə işləyirdi. Yəni, deyərdim ki, illərdir. Adillə az müddətdə işləsək də, Adil çox məsuliyyətli işçi olub. Yəni, Adilin gəlişi ilə elə bir ki, COVID-19 gəldi belə götürək. Yəni, COVID-19-a qarşı mübarizədə Adil ən fəal iştirak edib. Bu evə baxanda, yəni bu ev Adil üçün, Adilin toy üçün bəzədilib. Yəni, Adil toy eləməli idi. Onun da arzuları var idi, anasının arzusu var idi. Amma nə deyim, yəqin qismət beləymiş. Hamımız bir keşkələrlə yaşayırıq. Yəqin ki, indi də keşkə deyirik, keşkə, anası da deyir. Yəni, tez toylardı. Amma alının yazısı yəqin beləymiş. Bir işçi kimi, Adil, necə deyim,
yaxşı, möhkəm. Məsuliyyətli işçi idi, həqiqətən çox məsuliyyətli işçi idi. Yəni ona bir sözü dedinsə, kifayət edir. Bir söz deyərdin ki, hə, budur. Elə olurdu ki, onu yəni, o qədər ki, zəhmətkeşi idi ki, uşaqlığından zəhmətkeşi olub. Yəni, atasının yanında, atasına kömək edib Adil hər zaman. Yəni, çox zəhmətkeşi idi. Adilə, məsələn, elə olurdu ki, başqa bir işçiyə belə istəyirdin o geçsin. Adil hər zaman deyirdi ki, mən gedərəm, mən bu işi həll eləyərəm. Yəni, narahat olmayın. Adil həm də ki, yəni, özünə görə müəyyən bir kasıb insanlar olanda, yəni, az təminatlı bir insan görəndə ona yardım edən oğlan olub Adil. Yəni, belə xüsusiyyətləri olub. Yəni, hər kəsə bacardığı qədər hörmət edib, əl tutub. İnşallah, inşallah, nə deyim, yəni, biz Adili başqa cür gözləyirdik. Qazi kimi gələrdi, inşallah deyirdik. Yəqin ki, qismət beləymiş. Şəhidlik zirvəsi onun anına yazısıymış. Hamıya məlum olan 44 günlük müharibə devrində Hüseynov Adil Namikoğlu da 28 il müharibə önündə baş verən hadisələrə dözmədi. O da orduya könüllü olaraq getdi və demək olar ki, ən uca zirvəyə şəhidlik zirvəsinə ucaldı. Adil orta məktəbdə də, necə deyərlər, müəllimlərin sevimlisi olmuşdu, təmkinli olmuşdu. Ağır təbiətli idi və məktəbi qutarandan sonra da halal əməklə məşğul olurdu. O, gigiyeniya və epidemiologiya mərkəzində işləyirdi. Bütün o mərkəzin kollektivi Adilin xətirini çox istəyirdi və Adil əsl vətənpərvər bir gənc idi. Adil Hüseynov şəhidimiz gözəl bir tərbiyəli, qaracaqlı, mərifətli bir oğlan idi. Həqiqətən onun ilə boyu bunu, düzdür onu yola salanda oradan, hərbi komissarlıqdan mən özüm oradaydım, iştirak edirdim. Çox gülə-gülə getdi, o qədər nə. Dedim, mən sən heç dəyəsən, heç var, qorxu hissi. Dedi ki, müəllim, qorxu hissi nədir? Biz torpağımızın azad edilməsi uğrunda gedirik. Elə onu yola saldı, həqiqətən gülə-gülə getdi, tası heç biz İnanmadı ki, bu dərəcədə, yəni bu belə bir canlı cüstəli olan idi. Amma ona baxmır da, bu talih qismət gətirdi onu, o cəzə çıxardı. Subay idi, ailə qurmamışdı. Arxada iz qoydu da, igid, qəhrəman, torpaqlarımızın yadillərdən deməli, təmizlənməsində öz izini buraxdı. Allah ona rəhmət eləsin. Onun qarşısında baş əyirik, ailəsinə də səbir diləyirik. Adil elə məktəbdə oxuyanda da mən soruşmuşam məktəblər, müəllimlərdən. Məktəb, bizim elə zabusumuz var, yəni dərs sistem müdürü, Ələskər müəllim Seyid. Ondan soruşdum o vaxtı, bu rəhmətə gedində. Dedi ki, müəllim, çox gözəl, tərbiyəli uşaq idi. Həm elə bunların ailəsi də tərbiyəli, qanacaqlı, çünki atasını da yaxşı tanıyıram. Bu cavandı, bu qardaşı, bu birisi qardaşı. Bu həmişə bizim fəxrimizdir. Həmişə o başımız uzaq olacaq. Yəni ki, biz deyəcəyik ki, bizim köpüsündən kəndində şəhidimiz filan kəs o, filan kəs, filan kəs o. Kəndimizin fəxridir. Bəli, kəndimizin fəxridir. Allah yenə də rəhmət eləsin. Bütün yerdə qalanlara can sağlığı versin. Allah bunları qorusun, ailəni qorusun. Allah Taala anasına da, atasına da, qardaşına da, hamısına səbir diləyirəm. Ağdərə, Ağdam, Suqovşan, Madəki, Suqovşan alınmasında oldu, iştirak elədi. Bir çox yerlərdə oldu. Yaxşı da döyüşürdü, əhval vəziyyəti yaxşı idi, tez-tez danışırdı, hər şey yaxşı idi, narahat olmayın deyirdi. Heç bir qorxusu yox idi. Ümid edirdi ki, torpaqlarımız alınar. Hər dəfə danışanda söz deyirdi ki, torpaqlarımız inşallah az qalıb, yarısını azad eləmişik, yarısı da azad olar. Adil çox qeyri-adi bir oğlan idi. Məndən balaca olmana baxmayaraq, çox düşüncəli, dərrəkəli, kənd içində hörmətli, dostu, tanışı. Yəni,
hər tərəfli hər şeyi düşünürdü, fikirləşirdi. İşlədiyi idarədə də onun haqqında şəkillər düzəlir, nələrsə hazırlanılır, bloklar dikilir. Yəni bunun öz sevgisi, öz hörmətidir ki, qarşılıqsız qalmır. Çox döyüşkən bir oğlan, millətdən ötürü, cəmaatdan ötürü, əsgərlərdən ötürü canı ilə, qanı ilə döyüşdü, vuruşdu, axırda şəhid oldu. Onun arası çox idi, nə bilim, danışırdı düşəndə, yaxşı maşın almaq istəyirdi, evlərini düzəltdirmişdi ki, toyləsin. Ən böyük arası toy idi, sevgilisi də var idi, istədiyi qız da var idi, mən bilirdim, amma qismət olmadı. Hər bir arzusu yarım çıx qaldı. Şəhid ailələrinə deyərəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Deyirik, vətən sağ olsun, amma o dərdi, acını yaşamayan bilməz. Ona gərək insan yaşasa ki, onu başa düşər. Amma bunu heç kimi arzu eləmirəm. İndən sonra inşallah belə bir şeylər olmasın, şəhidlərimiz olmasın, müharibə olmasın. Bu millət da olan olubdur, indən sonra dinç, rahat yaşasın bu millət. Allah bütün şəhid ailələrinə səbir versin. Allahım hər kəsə bir ömür biçib, şəhidə ən yüksək zirvəni seçib, vətən üçün canından, qanından keçib, ömrünü yarıda saxladı adil. Böyük bir həvəslə girib savaşa, yağı düşmənləri hədəfə aldı, onları məhv edib dərbədər saldı, şəhidlik zirvəsinə ucaldı.